Vətəni Almanya'nın Leonberg şəhəridir. Şir kimi iri və güclü it cinsi əldə etmək arzusu ilə Saint Bernard, Newfoundland və Great Pyrenees it cinslərini cütləşdirərək Leonberger it cinsinin əldə edildiyi deyilir. Dünyanın ən böyük itlərindən biridir. Yetkinlik yaşına çatdıqda erkəklərin səsi 80 kilograma qədər ola bilər. Dişilərdə bu rəqəm təxminən 60 kilogramdır. Boy erkək Leonbergerlərdə 80 cm, dişilərdə isə 75 cm qədərdir. Tükləri qalın olduğu üçün suya və soyuq hava şəraitinə dayanıqlıdır. Çox güclü və əzələli bədənə malikdirlər. İdman ehtiyacları yüksəkdir. Gündəlik məşqləri üçün geniş sahələrə ehtiyacları var. 3 yaşından sonra yetkinlik dövrünə girirlər, çox hürməzlər, yad insanlara qarşı ehtiyatlı və agresiv ola bilərlər. Bu səbəbdən bala ikən yetişdirilməli və ictimailəşdirilməlidir. İri itlər olduqları üçün oynaq və sümük xəstəliklərinə meyillidirlər. Bundan başqa məlum irsi xəstəlikləri yoxdur. Sağlam və dözümlü itlərdir. Ortalama ömrü 12 ildir.